Amerika Birleşmiş Ştatları Qəzza zolağına humanitar yardım çatdırılması üçün dəniz dəhlizinin yaradılması məqsədi ilə avadanlıqla təchiz olunmuş ilk gəmisini bölgəyə göndərib. Bu barədə Amerika Birleşmiş Ştatları Mərkəzi Komandanlığı məlumat yayıb. Məlumata görə Amerika Birleşmiş Ştatları Hərbi Dəniz Qüvvələrinin General Frank S. Besson gəmisi martın 9-da Langley Eustis bazasını tərk edərək Şərqi Aralıq dənizinə doğru yola düşüb. Gəmi humanitar yüklərin çatdırılması məqsədi ilə müvəqqəti liman yaratmaq üçün avadanlıq daşıyır. Pentagonun məlumat Ona görə dəniz dəhlizinin inkişaf etdirilməsi üçün 1000-dən çox hərbiçi tələb olunacaq və bütün əməliyyat 60 günə qədər davam edəcək.